I'm Michaela and I'm a creator of Onyx Ibiza and you're watching toasted. Bir vaxtlar Azərbaycanda hesaba jurnalı var idi. O dövrdə Ayne Seda radiosunda var idi və bu jurnal onun layihələrindən biri idi. Bax bu jurnalda 2005-ci ildə Azərbaycanın ən zəngin məmur və iş adamlarının 30 nəfərlik reytinqi dərzi olunmuşdur. Rəy sorğusu ilə formalaşan siyahıda Cəlaləlliyev 2-ci yerdə göstərilmişdir. Akademik Cəlaləlliyev onun adının bu siyahıda yer almasından bəlkə də yuxarı pilləyə çıxmasından yaman qəzəblənmişdir. Özləri onun əməkdaşları narkoman, narkotik alveri, qadın alveri, bu əxlaqsızdır. İndi bu əxlaqsızlar Azərbaycana belənci təhqirlər, ləkələr gətirirlər. Jurnalın baş redaktoru narkomaniyada, insan alverində ittiham etməkdən də çəkinməmişdir və sırf bu çıxışına görə bu gün Cəlal Əliyevə rəhmət oxuturlar. Vaxt ilə hardansə qopan bir mikrob, əxlaqsız süçünür, canı düşübdü indi bütün Azərbaycanı bu qiyməti verir. İndi bunun səbəbi vardır. Bu tərbiyəsin, bu alçağın nə ixtiyarı vardır bu sözləri danışmaq? Onun özü kimdir? Dediyim kimi narkama. Kimdir? Adını qoyub Mirşahın, əslində Mirfaşadır. İndi gəlib elənçi bir alçaq vaxtında hansısa faşədən qopmuş manaloşqadır. Düzdür, illər keçdikdən sonra onun parlamentdə təhqirlərlə dolu çıxışı tam başqa kontekstdə xatırlanırdı. Ölkədə korrupsiya artdıqca bəzi nazirlər, dövlət şirkətlərinin prezidentləri Cəlaləliyevi geridə qoydular. Məsələn, hələ o vaxt məlum idi ki, prezident Heydər Əliyevin qardaşı ofis və yaşayış binaları tikən şirkətlərin şəriki və himayəçisidir. Həm özü, həm həyat yoldaşı və qızı. Şirkətlərin əmlakçılarının dəyəri isə on milyonlarla dollarla ölçülürdü. Cəlaləliyev həyat yoldaşı Eleonora Qazıbəyovanın adını Sahibtaş şirkətinə şərik qoşmuşdur. 1997-ci ildən 99-cu ilə kimi tikintiyə 700 min dollar və torpaq sahəsinin alınmasına 400 min dollar sərmayə qoymuşdu. Su yaranır. Haradan idi bu qədər pul? Əkinçilik elmi tədqiqat institutunun bitki fiziologiyası və biotehnologiya şöbəsinin və eyni zamanda Elmlər Akademiyasının Botanika İnstitutunun Bioloji Məhsuldarlığın Fundamental Problemləri şöbəsinin müdirində o vaxt. Ha? Amma onun sərvəti təkcə bu değildi ki, Heydər Əliyev prospektindəki Günəş Şadlı Sarayı, yenə həmin prospektdə böyük anbar sahələri olan Bakı Geyim JSC, Keçlədəki Bakı Ət Kombinatı, Nizami küçəsindəki Göyəzən Çörəkhzavodu, Xırdalan yük daşıma nəqliyyat JSC şirkəti Mərkəzi univermaqda onun nəzarətinə keçmişdim. 97-98-ci illərdə Akademik Azərbaycan da zavodlara sahib olurdu. Əkinçilik elmi tədqiqat institutunun Azərbaycan Hidrotexnika və Meliorasiya Elmi İstehsalat Birliyinin əməkdaşı olmuş Eleanora Qazabayeva elmlər namizəd idi. Cəlal Əliyevin mərhum həyat yoldaşından danışıram. Elmlər namizəd idi ha. 2001-ci ildə ölümündən 3 il qabaq onun adına İntibah MMC adında şirkət yaradılmışdı. 1 ay sonra şirkətin sənədləri Bakı Şampan şarablari ASC-nin özəlləşdirilməsi üçün investisiya müsabiqəsinə verilir və əlbəttə ki, şirkət qalib elanı olunur. Elianora Gazebayeva zavodu almaq üçün dövlət büdcəsindən 640 min manat ödəməyi, bazardan 60 min ədəd özəlləşdirmə çekini toplayıb İqtisadi İnkişaf Nazirliyinə təqdim etməyi boynuna götürmüşdü. Amma ən əsası şarab zavoduna 6 ay ərzində 2 milyon dollar sərmayə qoymaq öhdəliyi var idi. Yenə də sual verirəm, hardan idi Akinçilik institutunun Elm əməkdaşında bu qədər pul. Başa düşürəm, Cəlaləlliyev alim idi. Buğda sortları icad etmişdi. Patenti vardı. Amma bu ona 99-cu ildə Londonda prestijli yerdə mənzil almaq imkanı veridimi? Londonda mənzili olan başqa Azərbaycanlı alim tanıyırsınız? Cəlaləlliyev o zaman Londonda evi, mülkü olan bəlkə də tək deputat idi. Ümumiyyətlə O vaxt Azərbaycanlılar Londona təzə-təzə ayaq açırdı. MÜZİK Deputat 99-cu ilin iyul ayında Wickham-da Clerkenwell-dən riyətə yerləşən Blank Hart House-da 23 nömrəli mənzilin sahibi idi. Bina 96-cı ildə tikilib, Thames çayından 80 metr aralıqda yerləşir. O zaman Cəlal Əliyev bu mənzilə 960 min funt sterlinq saymışdı. İndi isə onun qiyməti 3.3 milyon funtu keçib. Cəlal Əliyev Richmond Bridge Estate Management Company Face 1 Limited şirkətinin payçılarından biri idi. Daşınmaz əmlak idarəçiliyi, yəni bizim başa düşdüyümüz kooperativ işi ilə məşğul olan bu şirkətdə onun bir səhmi vardı. Amma nəzərə alın ki, şirkətin də cəmi 130 səhmdarı vardı və onların da hər biri bir səhmə sahibidir. 2010-cu ildən şirkətin səhmdarı onun qızı idi. 1 il sonra isə həmin səhmin ortağı həm də əri Süleyman Cavadov idi. Başqa sözləm Cəlaləliyev Londondakı mənzilini qızı İzzət xanımın adına keçirmişdi. İzzət xanım Cavadovanın Londondakı Love the Underground Records Ltd 2017-ci ildə Lavo London-da ona təsisçi kimi 1.4 milyon funt borcu vardı. Yəni İzzət xanımın bu qədər pulu olmasaydı, şirkətə bu qədər borc verməzdi. İzzət xanım Cavadova və əri ayağını Azərbaycandan tam üzüb getməyiblər. Hələ də Azərbaycan vətəndaşı olaraq qalıblar. İzzət xanım Cavadova Bakıda şəxsi daşınmaz əmlakın istismarı və kirayəyə verilməsi, eləcə də turizm sahəsi ilə məşğul olur. Yəni fərdi sahibkardır. Londonda yaşasa da Səbail rayonunda vergi qeydiyyatındadır. VN əsasında işləyir. 2014-cü ildə onun 83 nəfər işçisi olub. İndi İzzət xanımın dövlət büdcəsinə 12135 manat ödənilməmiş vergi borcu var. Vergi xidmətinin məlumat bazasının məlumatından görünür ki, Cavadovanın Bakıda nəzarət etdiyi şirkətlər dövlət büdcəsinə, demə olar ki, pul ödəmirlər. Bakı Əd ASC-nin 190 min manat, Bakı şampan şarabları ASC-nin 2 milyon 184 min manat vergi borcu yığılıb. Bu arada İzzət Xanım Cavadova COVID-19-a görə dövlətdən maliyyə yardımında alıb. Əziz dostlar, mən niyə bu gün bu araşdırmanı elədim? Londonda başa çatan Britaniyanın Milli Cinayət Agentliyinin araşdırmaları ilə müəyyən olunub ki, Bakıdan leqal yollarla yanaşı Offşor şirkətlərinin vasitəsilə Cəlal Əliyevin qızına və həyat yoldaşının bank hesabına 13,9 milyon fun sterlinq, bizim pulla təxminən 32 milyon manat ötürülüb. Bu pulunun bir hissəsinin mənbəyini İzzət xanım Cavadova və əri Süleyman Cavadov izah edə bilməyiblər. Yeri gəlmişkən bu yaxında hökumət təbii qazın qiymətini təxminən 2 dəfə qaldırıb. Odur ki, çətində olsa kəməlləri bir qədər bəlkəitməli olacağıq. Hələlik sizə Jice Mikael'in musiqi kompozisiyasından bir fraqment təqdim edirəm ki, bəlkə qiymət artımının ağrısı bir qədər yüngülləşdirdi. Sağ olun.